Proqramımıza təhsil mövzusu ilə davam etdiririk. Bakı şəhəri üzrə təhsil idarəsinin keçirdiyi işə qəbul üzrə müsabiqə çərçivəsində imtahan mərkəzində media tur təşkil edilib. Mayın 6-sından start verilən işə qəbul üzrə imtahanlar çərçivəsində laborant, kitabxanaçı və uşaq birliyi təşkilatı rəhbəri vəzifələri üzrə müsabiqəyə iştirak edən şəxslərə 30 sualdan ibarət test tapşırığı təqdim edilib. Təlim tərbiyə işləri üzrə direktor müavini, gənclərin çağırışa qədərki hazırlıq rəhbəri və psixoloq vəzifələri üzrə namizədlər isə 40 sualı cavablandırmalıdır. Laborant və kitabxanaçı vəzifələri üzrə işə qəbul imtahanları artıq başa çatıb. Vəzifələr üzrə işə qəbul artıq 5 ildir müsabiqə qaydasında həyata keçirilir. İmtahanların nəticələrinə əsasən 400 nəfərdən çox namizəd qeyd olunan vəzifələr üzrə işlə təmin ediləcəklər. 5 il müddətində biz işə qəbul müsabiqə ilə aparırıq baş şəhər təhsil idarəsi olaraq. Və bu gündə bu müsabiqələrin növbəti müsabiqələrimizdən biridir. Biz 2019-cu ilin əvvəllərində müsabiqə elan elədik, müvafiq məlumatlar verildi vətəndaşlara və vətəndaşların müraciəti əsasında 2647 nəfər bugün müraciət edilən vətəndaşlarımız müsabiqəyə buraxılmışdır. Müsabiqə 6 may tarixindən başlamış, 11 may tarixinə qədər davam eləyəcəkdir.